dünyanın məşhur tarixçiləri tərəfindən bəşər tarixinin ən qocaman kəşfi adlandırılan və strateji oyun növü olan şahmatın Hindistanda yarandığı ehtimal edilir. Gənclərin mənəvi tərbiyəsində, zehni inkişafında böyük rol oynayan şahmat, qədim zamanlardan ölkəmizdə sevilən bir idman növü kimi təşəkkül tapıb. Hətta orta əsrlərdə Azərbaycanda şahmatın geniş yayılmasını həmin dövrün ümumi intellektual səviyyəsinin göstəricisi kimi də qəbul etmək olar. Maraqlıdır ki, bu dövrdə Azərbaycanda şahmat oynayanların zərgəsində qadınlar da var idi. Belə ki, 12-ci əsrdə yaşamış Azərbaycan şairəsi Məsəti Gəncəvinin şahmat partiyalarının yazıları bizim dövrə qədər gəlib çatmışdı. 19-cu əsrdə Fransa yazısı Aleksandr Düma Azərbaycanda olarkən Qarabağ xanının qızı məşhur Azərbaycan şairəsi Xurşid Banu Natəvanla şahmat oynamış Azərbaycanlı qadının oyununa heyran olmuşdu. Ölkəmizdə qədim dövrlərdə mövcud olmuş şahmat ənənəsi bugün də davam etdirilir. Ümummilli liderimiz Seydər Əliyev 1969-cu ildə hakimiyyətə gəldikdən sonra intellektual idman növü kimi şahmatın inkişafına böyük diqqət göstərilmişdi. Bu məqsədlə də dövlət səviyyəsində qərarlar qəbul edilmiş, bölgələrdə şahmat məktəbləri və klublar açılmışdı. Görülən tədbirlər nəticəsində şahmat oyununa maraq kütləvi xarakter almış və Azərbaycanın özünə məxsus keyfiyyətlərə malik şahmat məktəbi formalaşmağa başlamışdı. 1993-cü ildə ümummilli liderimiz Seydər Əliyev ikinci dəfə siyasi hakimiyyətə qayıdandan sonra Azərbaycan şahmatçılarına diqqət və qayğı göstərilmiş, onların peşəkarlığının yüksəldilməsi üçün xüsusi sərəncamlar imzalanmışdı. Ulu Öndər Heydər Əliyevin Azərbaycan uşaq şahmatçılarına dövlət qayğısının artırılması haqqında 1998-ci il 18 dekabr tarixli sərəncamı da şahmata göstərilən diqqət və qayğının daha bir ifadəsi kimi yadda qalmışdı. Bu uğurlu siyasətin davamı kimi Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ölkənin şahmat potensialını və şahmatçılarımızın beynəlxalq yarışlarda uğurlarını nəzərə alaraq Respublikada şahmatın daha da inkişaf etdirilməsini təmin etmək məqsədi ilə 2009-2014-cü illərdə Azərbaycanda şahmatın inkişaf etdirilməsi haqqında dövlət proqramını təsdiq etmişdi. Ona görədir ki, bugün Azərbaycan FIDE-nin üzvü olaraq 180-ə yaxın ölkə arasında şahmatın inkişaf etdirilməsi üzrə dövlət proqramı hazırlayan və onu uğurla icra edən yeganə dövlətdir.